Azerbaycanım, savalan bir garda, Azerbaycanım, dünya mende sığmaz, men bir cahanam, Türkler ölçesiyem, ölmeyen canam, Tebriz, Erdebilem, Urmuzan canam, men, Azerbaycanım, Azerbaycanım, Bakı, Qarabağam, Şəki Şirvanam, mən Kürəm, Arazam, Dəştə Muğanam, Təbibəm, dərdimə özüm dərmanam, çırpınan ürəcəm, çağlayan qanam, mən Azərbaycanam, Azərbaycanam, dalqalı dənizəm, dərin ummanam, odlar vətəniyəm, coşan vulqanam, Füzuli, Nəsimi, Şəhriyardanam, Nəbiyəm, Babəkəm, mən Səttarxanam, mən Azərbaycanam, Azərbaycanam. Ölkələr içində sultanam, xanam, səhərin çağında günəşəm, danam, Tülkü meydan açsa, orada aslanam, özüm hükmranam, özüm fərmanam, mən Azərbaycanam, Azərbaycanam. Qəzvin, Həmədanam, mən Naxçıvanam, cənnətə bənzəyən bağı rizvanam, əkinçi dehqanam, qoca baxbanam, min canım gəl olsa, Türkə qurbanam, mən Azərbaycanam, Azərbaycanam.